Gənclər və İdman Nazirliyinin Çempionumuz adlı sosial idman layihəsi çərçivəsində Gəncədə növbəti görüş keçirilib. Bu dəfə Gəncə İdman Liseyində əməkdar məşqçi, fəxri bədən tərbiyəsi və idman işçisi Gəncə İdman Liseyinin direktoru Mehman Allahverdiyev və onun tələbəsi Yunan Roma güləşi üzrə yeniyetmələr arasında Avropa Çempionatının bürünç medalçısı Əli Əlizadə məktəblilərlə bir araya gəliblər. Hər iki qonaq karyeraları əldə etdikləri uğurlar Yunan Roma güləşinin sirləri barədə fikirlərini bölüşüblər. İdmanla məşğul olmağın sağlamlıqla yanaşı, pis vərdişlərdən uzaq durmaq baxımından da önəmli olduğu diqqətə çatdırılıb. Mehman Allahverdiyev və Əli Əlizadə şagirdləri maraqlandıran, bilmək istədikləri sualları da cavablandırıblar. Sonda həm məşqçi, həm də idmançının idman fəaliyyəti video çarx vasitəsilə nümayiş etdirilib. Çempion layihəsi Gəncə idmançıları məşqçiləri üçün çox sevindiricidir. Çünki ona görə ki, biz bu layihə idmançıları olan diqqəti göstərir və gələcək nəslin idmanla məşğul olmağa başlayan nəsil bu layihədə məktəblərə keçməyi ona görə yaxşıdır ki, deməli şagirdlər, yəni idmana təzə-təzə gələn şagirdlər görürlər ki, idmana, idmançıya, məşqçiyə diqqət qayğı var. Yəni çox tədbirə layiq bir deməli bu layihədir. Bu layihə ölkənin hər yerində keçirilir və biz bunu diqqətini izləyirik. Çox şükürlər olsun ki, bugün Gəncə İdman Liseyində bu layihə həyata keçirilir. Çox gözəl tədbir idi. Belə tədbirlərin tez-tez keçirilməsindən yanayıq təbii ki, şagirdlərlə, idmançılarla dialoqumuz oldu, çox gözəl dialoqlar oldu. Mən də öz idman karyeram barəsində onlara danışdım. Onlar mənə suallar verdi, müəllimlə bir yerdə məsləhətləşdik, cavab verdik. Çox gözəl tədbir idi. İnşallah bu tədbirlərin daima keçirilməsindən yanayıq.